Bine'de yerleşir. Bine Safoz'da 160'ın yoluna 6-7 dəqiqəlik məsafədə. Gözəl bir tikli şəmal işdir. Dört bir tərəfi qoşadı. Evin böyrünə də keçməyə yer var. Evin bütün işləri görülüb. Bir dənə aboy qaldı. Yerdən də ki 7 daş üstündədir. Girdik, koridor sistemidir. Solda mətbəxtdir. Geniş bir mətbəx var. Burada zaldır. Zal da çox genişdir. Kombi xəttləri hamısı çəkilib. Burada da bir yataq otağıdır. Gördüyünüz kimi. Bir yataq otağı da buradadır. Burada da hamam tualetdir. Hamam tualet də genişdir. Aksesuarlar da qoyulacaq, veriləcək. Yola da yaxındır. Tikilişi də ki, çox möhkəm bir tikilişi var.